Bugün gördüğünüz gibi küçə və prospektlərimiz deyil, nəqliyyat baxımından istəyir, insanların hərəkətliyi baxımından demək olar ki, boşdur. Bu da bizim üçün dezinfeksiya işlərinin daha effektli, daha rahat, daha uyğun şəkildə aparılmasına böyük kömək edəcək. Onu qeyd etmək istəyirəm ki, Cənab Prezidentin, hörmətli Mehriban xanımın tapşırıq və tövsiyələri əsasında bu dezinfeksiya işləri mütəmadi aparılır. Amma bu cür gücləndirilmiş, geniş miqyaslı, ümumi şəhər səviyyəsində bu artıq 5-ci dəfədir. Yüzdən artıq, hətta müəyyən olunmuş qrafikdə olan küçə və prospektlərdən əlavə daha yeniləri də əlavə edilir ki, bu cür deməli, tərkibi mütəxəssislər tərəfindən müəyyənləşdirilmiş deməli, bu maddələr vasitəsilə şəhərimizin küçə və prospektlərinin mərkəzi hissə ilə bərabər Bakı şəhərinin ətrafındakı qəsəbələrdə də bu cür dezinfeksiya işləri aparılır.